Ağır Cinayetler Məhkəməsində 2 il bundan qabaq tutulan 11 dənə uşağın namaz qılıb oruç tutduğuna görə günahsız uşaqların məhkəməsi idi. Hər həftə yığılırıq, şoya baxırıq, məhkəmənin şoyuna gedirik. Bugünkü gündə gör, nə vəziyyətə çatdırdılar ki, bir il DTX-da süründürüblər, sığalliyə başımıza. Bir ildir də ağır cinayətlərlə süründürülür. Hər gün həftədə məhkəmə olur, ya COVID-ə saldılar, ya məhkəmə COVID oldu, ya prokuror COVID oldu. Bu uşaqlar, 11 uşaq, kildə nə deməkdir? Körpə uşaqları var, körpə uşağından, ailəsindən, atasından, anasından, dört divarın arasında. Gətirib yaxşı bunları da salmışıq. Sual verirəm. O dört divarın arasına salmışıqsa bu uşaqları. Bunların ailələrindən xəbəri olan var mı? Salmışıq da bir maraqlanın, körpə uşaqları acdı, susuzdur. Acdı, susuzdur bugünkü gün. Bir maraqlanan var mı ya iclasından, ya o birindən, ya bu birindən ki? Bu tüftümdən salmışam, o uşaq özü əvvəsdən gəlib girmiyor dört divarın arasından. Görmə onun uşaq, birinin serebral iflik uşağı var, maraqlanan yoxdur, çörək pulu gedir, getmir. Hərəsinin bir sürü uşağı, birinin xəstə uşaqdır, sirroz uşaqdır. Gətirmiş iki ildir, süründürə gedir. Öləndə kim cavab verəcək buna, ben başa çıxıram. Həbs olunurlar, harada həbs olunur? Toğuz rayonunda, qolu bağlı, gecə saat 3-də. Oruçluq bayramında, oruçluq bayramında, bayram günü, bunlar müsəlmançılığının üstündə namaz qılıb, oruçluq, saqqal qoyduqlar üstündə, bu uşaqlar tutub terrorist damğasından, işinə yardım damğasından, gedib maraqlansınız, hər bir uşağın 5-i, 6-sı, Tovuz sərhət özü sərhət müharibə gedən bölgədir. Onun da sərhət gedən bölgəsi kəndimiz Əlibəyli birbaşa Erməniyə sərhətdir. O kətdə yaşayan uşaqlardır. Bu uşaqlar gözünü açıb, qıratları iqruşka bilib, oyuncaq bilib böyüyüblər bu uşaqlar. Müharibə bölgəsində, müharibə gedən bölgədə açsız iqruşkaları, qıratlar olur, səngərlərdə böyüyüb bu uşaq. Bu uşaqdan nə işit, mən başa düşə bilmirəm. İşidi yaradana mənə sual verir. Mən ona bu hakimə sual verməyə gəlmişim. 500 kilometr yolu basa-basa gəldim ki, məhkəməsinə gəlib getməyə imkanımız yoxdur. Hələ maddiyyat hana dursun. Mənəviyyət bu uzunluqda yoldur, dünyanın o bak. Gəldim mən ona sual verəm ki, Babək Məhmətlinin anası kimi, ana kimi sual verəm ki, yoldaş hakimdir, mənə cavab ver, görüm. Terrorist nəyə deyirsiniz? Terror quran devləti, Amerikası, Rusiyası terroru qurub saldı. Müsəlman balaları Suriyasını, İraqını, hamısını mənasız dağıtdı, qoydu. Tankınla, tüfəqinlə. Terror nəyə deyirsiniz? Bu 11 dənə uşağı gecə 3 saat 3-də. Türsik maykada tutup getirmişsiniz. Yanlarından bir cədən avtomat çıxdı mı? Bir cədənə patron çıxdı mı? Deyin, mən gedim əlimi dalımı yerə qoyum. Gedim ana kimi oturum ki, terrorist böyütmüşəm mən. Heç nə çıxmadı axı bunların yanında. 5 yaşında nəvəmin yanında gecə tutup getirmişlər mənim evladımı. 5 yaşında uşaq bugünkü gün 7 yaşı var. Qandalla oynayır. Əllərini, kuklaların əllərini qandal quruşqalar da. Allah bizimizə baxıb, qandal da satırlar. Bugün məhkəmədə... Bugün məhkəmədə o uşaqlar üçün cana yığılıblar. Gəldilər, keçən dəfə də bir şov yaradıblar. Gördülər məhkəmə şovdur. Yalandan üzlərinə şahit qoyurlar. Bu şahitlər də yalandan gəlir, heç bir-birini tanımırlar. Ha çalışırlar, üzlərinə qoysunlar. Üzlərinə bu bir ildə qoyub çapamadıqsa, indi nə qoyuruq? Tapa bilmədiklərinə görə, bu uşağın biri özünü orada Samir, nəyəfdi familiyyəsi? Qurbanov özünü bıçaqladı, belə alqana qərd elədi orada, valideynlərin gözünün qabağında, millətin gözünün qabağında. Allah qoysa, ağır məhkəmə Səbuhi müəllim, qaçdı gizləndi, bir çıxıb çağırıb çıxardı, bilmədik ki, gəl biz valideynləri hiç olmasa sakitləşdir. Mənə kişə cavab ver, görüm terrorist isə, mən çıxım gedim xarabamda oturum. Mən gedim xarabamda oturum, əlimi çey qoyum. Sən də tut, sal oraq. Və yaxud elə terroristin anası ki, mən də soğuram. Bəsdir qıta. Məktublarımıza cavab verən yox. İki ildir mən məktublar yazmaqdan yorulmuşum. Pensiyamı məktublara verirəm. Prezidentə, baş nazirə, vice prezidentə. Mədət Quliyev gedəndə sevindik, Əlin Ağayev gəlib. Nə yaxşı, elə fərri başlı bir çəkiz gəlib. Bu çəkiz hələ məni qəbul eləmir. Özdə mənim yoldaşım da çəkiz pensiyanirdir. Bu pensiyanı çəkisini qəbul eləmir bu Əlin Ağayev. Nə tərbi nazirdir mən, başa çövülmürəm. Və mən dərdimi kimə deyim, deyin görüm. Nazirlə qəbul eləmir, nazirə əlim çatmır, prezidentə çatmır, vice prezidentə çatmır. Allah qoysa millət vəkilmə çatmır, Qənirə xanım Paşayeviyə mənim səsim çatmır, gedəni qəbul eləmir ki, mənim səlahiyyətim daxilində döyüşsə niyə oturursunuz, niyə kreslon zarif edirsiniz orada? Milli Məclis nədən ötürdü, o kreslolar nədən ötürdü? Orada saatlarla oturub yatmaqdan ötürüdü. Mən bana cavab ver, vətəndaşına cavab ver. Seçki qabağı gəlib, qapı-qapı girib, bir kilo qat, bir kilo çayla cəmatı əl alırsınız, bana səs ver. Belə olanda da vətəndaş saymışsınız. Mən dərdimi kimə deyim, deyin görüm oğul, mən bilmirəm. Mənə sual vermək istəyədim, həmin o sahibəmi müəllimə ki, əgər sizin səlahiyyətinizə, şanınıza, şöhrətinizə, namusunuza pis gəlmirsə, prezidentimizə ləkə gəlmirsə, mən yaxınam Ermənistana, keçim başın yanından imdad istəyir.
Ben gedim Paşinyandan istedim, imdad istedim. Benim 2 ildir ali təhsilli. Rəssamlıq akademiyasını kurtarmış. Rəssam oğlum Xocalı faciəsi günü neçənci ildir Ankara'da sərgi keçirmişdi bu uşaq. O sərginin pulunu oradaki yetim yetirə paylayıb gəlmişdi bu uşaq. Belə bir milletli uşaq göstər orada. Əbülfəzinin şəkil var, Atatürkünün şəkil var. Sərgilər, sərgi nə sərgi, hamısı milli ruh. Hamısı milli ruhda, türkülük ruhunda, nə ruhunda, nə ruhunda. İslamdır, İslam, mən başa düşmürəm. Müsəlman devləti, ha vaxtdan namaz qılıb oruç tutmaq günahdır. Deyin görün, mən başa düşmürəm. Bayrağımızın ayağı yaşıl. Elə deyilmi, müsəlmançılığın rəmzi. Söyünür, elə sevinir, elə sevinir ki, Şuşada azan səsi ucaldı. Elə sevinir, elə sevinir ki, prezidentimiz Əhyalın vitse prezidentlə girdi, Quran qoydu Ağdama. Ay oğlum, müsəlmançılıq budur ki, müsəlmanı da oruçluqda salasınız. Oruçluq bayramını türmələrdə keçirsin. Mən başa düşə bilmirəm. Hamısı. Yetim yesir, atası yox, anası yox, uşaqlar da olur. Danışır hamısı. Mənim yoldaşım da Qurbanov Samir Vladimir oğludur. Bugünkü məhkəmə prosesində o özünə xəsarət elədi. Dəfələrlə o söz istəyir, söz haqqı verilmir. Buraya nə zülümlə, nə çətinliklə gəlirəm. Ki uşağımı saxlaya bilmirəm. Məhkəməyə gəlsən qətdir, təxirə düşdü. Qətdir, qapalı məhkəmədə. İndi bugünkü məhkəmə prosesində də mənim yoldaşımın o həddə, onunla da birlikdə 10 nəfər o həddə çatdırdılar ki, bunlar özlərinə qəsd elədilər. Axır, onlar da özünü öldürmək həddinə düşüb bizdə. Elə eləməsinlər. Ondan sonra bir dənə avtomat alsınlar. Onların 11-ini də qırsınlar, bizə çövbə qırsınlar. Artıq yetər. Bununla terrorist olarmı oğul? Bunun mənim oğlumun əl işidir. Prezidenti, vitse prezidenti, balaca Heydər, hamısı bununla prezident olar, belə terrorist olarmı? Bu bunun hamısı Ankara'da keçirdiyi sərgilər idi. Bundan terrorist olar mı ayol? Bundan terrorist olar mı? İndi də bu günlər? Bundan olar mı terrorist bilmirəm. Olar mı deyin görün. İndi də bu günlər bunlar özlərindən qanun şey elədilər. Məhkəmə qapalı keçəcək, nə bizə icazə veriləcək, nə artıq onlar məhkəməyə gəlecek. Yəni biz özümüz işimizi rahat həll edəyək. Yazaq, pozaq, bunların 11-ində bərdən ağrı basaq geçsin. Bunların fikirləşdiyi odur. Planlaşdırdığı qurma oyunları bunların odur. Bugün, bugündən sonra deyir, məhkəmə qapalı keçəcək, nə məhkuslar gəlecek, nə siz içəri buraxlayacaqsınız. Xeyr ola, niyə? Qərara hökm edir. Biz birbaşa prezidentə müraciət edirik. Siz prezident aparatına getmək istədiniz? Hə, gedirik. Prezident aparatına bir dəfə getdik, qapısından belə yaxın buraxmadılar. Qapısından belə yaxın buraxmadılar. İndi deyir, yenə ora bağlıdır, yəni getməyə ehtiyac yoxdur. Yəni getsə də bizi gəmi oradan oraya qovalayacaqlar, buradan buraya qovalayacaqlar. Məktublar göndərməkdə prezidentə şeyinə göndərir. Mən Bayramov Əflatının bibisiyəm. Əflatının atası müharibə veteranı olubdur. Müharibə veteranı olub, rəhmətə gedibdir. Müharibə veteranın vətən üçün canını xəstəliyə salıb, dünyasını dəyişən atanın terrorist oğlu ola bilərmi qardaşım? Vallah, billah, biz düz sərhəddə oluruq. O müharibələr, o topların tüfələrin altında biz torpağımızı qoyub getmədik. Bunlardan terrorist ola bilməz. Əflatının yaşadığı yerə getsinlər, bir baş çəksinlər, görsünlər hansı şəraitdədir onun evi. İlanlar məliyir, ilanlar oynaşır onun evində. Bunu Əflatının nə qazancı var? Özü xəstə uşaqdır. Biz yoldaş prezident. Xahiş edirik, sizdən səsimizi eşidin. Əgər prezident prezidentə çatmırsa, vaxtı çox, işi çoxdur. Xahiş edirəm, xahiş edirəm. Kimin ki bu səsimizi eşidirsə, xahiş edirəm prezidentə bizim səsimiz çatsın. Biz anaların, biz namus qoruyuruq, biz qeyrət qoruyuruq, biz torpaq qoruyuruq. Necə sevindik bu torpaqları alınanda, hamımız birik-birik, haradadır bu? Və bizim müsəlman balalarımız bəs burada türmələrdə yalandan yerə üstlərinə şər böhtən atırıq, sübut yox, dəlil yox. Elə yox, biz dediyimiz gibi elə olmalıdır. Bu dövlət prezident, bir nəfər prezident əgər idarə eləyir, bəli, prezident eləyir. Bəs bu qurumlar, aşağıdakı qurumlar bizi niyə qışqırdırlar? Niyə bizi məcbur eləyirlər ki, biz dövlətə qarşı insanları qaldırmaq silə bilmirəm fikirləri nədir? Ola bilməz, biz prezidentimizin arxasında, yanında birik, birləşmişik. Həbs olunanlar hamısı eyni kətdəndir, Əlbəyli kəndindəndir, ya deyil? 8 nəfərin tozdandır, kətlərindən var. Oradan da, başqa yerlərdən də var. Kimin kimlə bir əlaqəsi olsa da mələk eləyib, hamısını tutub salıblar ora. İndi uzaq yoldur, hər dəfə məhkəmələr olanda gəlirsiniz. Yəni uzaq yoldur, valla dilənçi halına düşmüşük. Dilənçi halına düşmüşük, nə yola pul tapa bilirik, nə ona yalvarırıq 5 manat ver, mən gedirəm məhkəmə olanda. Çox pis vəziyyətə. Bunun hər həftə predaça verilir, ay onlara. Orada yemək yox, bizə məlli içmək yox, burada qanıda. Hər həftə bu valideyn hardan alsın, aparsın ona o yemək içməyi.
Deyin görüm aparırıq həftələrlə sürünə sürünə. Sürünə sürünə boğazından kəsdilər ki uşaq orada az qalmasın. Bircə dəfə sada gitsin. Biz müsəlman ölkəsiyik. Bu elan olub ki müsəlman ölkəsi, müsəlman ölkəsində namaz qılıb oruç tutmaq nə vaxtda günahdır? Biz kilsələri qoruyuruq, sinagoqları qoruyuruq. Nə qoruyuruq? Bəs bizim bu namaz qılan balalarımızı niyə tutub dama salıblar? Günahları nədir bunların? Xahiş edirəm yoldaş prezident, xahiş edirəm, artıq dərəcədə xahiş edirəm bu işə öz nəzarətinizə götürəsiniz, xahiş edirəm, artıq dərəcədə biz anaların səsini eşidim. Burada heç bir dəlil yoxdur. Mən baxsın, mən işinə görsün, bir dəlil olmayan nasıl, mən özünə xəsarət edir, məhkəmiyi təxirə saldılar. Məhkəmədə neçə nəfər özünə xəsarət yetirdiyində? Bir nəfər. Bir nəfər, 11 nəfərdilər. Xəsarət yetirən sizin? Xəsarət yetirən mənim oğlumdur, Qurbanov Samir Vladimirov. Gecə ilə gəldilər evə, bastılar, qollarını qandalladılar, gətirdilər. Evdən də heç nə tapmadılar, heç nə yoxdur. Heç bir şey, heç bir günahı yoxdur. Dəfələrlə bu neçənci məhkəmədə olur, üzlərinə şahid gətirirlər. Şahidlər də heç nə bilmir, heç nə deyə bilmir. Günahsız yerə. Bax belə, indi də qapalı. Kaşar çekim.